tanınmış müğənni Nadir Qafarzadə oğlu Loğmana nişan edib. Belə ki, sənətçinin oğlunun evdə nişan mərasimi baş tutub. Müğənni xoş gündən təsirlənərək bu sözləri qeyd edib. Mən bilməzdim ki, illərlə əziyyət çəkib böyütdüyün övladın bu gününü görəndə xoşbəxt olursan. Çox sevincliyəm, hətta kövrəldim də. Hələ bunların utanmaqlarına bax. Xoşbəxt olun şirinlərim. Bütün valideynlər bu sevinci yaşasınlar. Amin. Qeyd edək ki, nişan mərasimində Nadir Qafarzadənin ailə üzvləri iştirak ediblər.